Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bu ilin yanvar və avqust aylarında pensiya, müavinət, təqaüd və ünvanlı dövlət sosial yardımları üzrə əhaliyə ötən ilin müvafiq dövrünə nisbətən 926 əmələn. Manat və ya 21,2% çox olmaqla 5 əmələrdə. 288 əmələn. Manat ödənilib. Bu barədə APAYA Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən xəbər verilib. Reallaşdırılan yeni sosial islahat paketi çərçivəsində bu ilin əvvəlindən müavinət və təqaüdlər növbəti dəfə artırılıb. Minimum pensiya fevralın 1-dən 240 manatdan 280 manata çatdırılıb. 2022-ci ildə pensiyaçılara verilən maddi yardımlar da bu ilin əvvəlindən onların pensiyaları tərkibinə daxil edilib. Bu artım edildikdən sonra həmin pensiyalar ötən il üzrə orta aylıq əmək haqqının illik artım tempinə uyğun olaraq 2023-cü il yanvarın 1-dən 14,7% indeksləşdirilərək artırılıb. Həmçinin 2023-cü il üçün ehtiyac meyarının həddi artırılaraq 246 manata çatdırılıb ki, bu da ünvanlı sosial yardımın məbləğlərinin növbəti dəfə artması ilə nəticələnib.